Mühacir qəribi Azərbaycan Respublikasına barmaq arası baxmaq, tənqid etmək, düşmən dəyirmanına su tökməkdir. Bu sözləri Axaraza açıqlamasında politoloq Qabil Hüseynli, Türkiyənin Ərciyəs Universitetinin professoru Qafar Çaxmaqlının təşəbbüsü ilə mühacir qəribi Azərbaycan Respublikasının elan edilməsini tənqid edənlər haqqında danışarkən deyib. O bildirib ki, Qafar Çaxmaqlının təşəbbüsü ilə yaradılan mühacir qəribi Azərbaycan Respublikası geniş rezonans doğurub. Bu, hər şeydən öncə ciddi təbliğat imkanıdır və böyük ictimai dəstək qazanıb. Bununla belə bu təşəbbüsü tənqid edən nadir insanlar da oldu. Çox təəssüf ki, bugün cəmiyyətin ziyalı kimi tanıdığı bəzi şəxslər məsələyə dəstək verməkdənsə, bu təşəbbüsə barmaq arası baxır. Onlar bilməlidirlər ki, mühacir qərbi Azərbaycan Respublikasının yaradılmasından ermənilər narahatdır və onların bu baxışı ermənilərin işinə yarayır. Politoloq qeyd edib ki, mühacir qərbi Azərbaycan Respublikası Azərbaycanın danışıqlar masasında Ermənistana qarşı diplomatik üstünlüyünə dəstək verir. Ola bilər, bəzi insanlar Qafar Çaxmaqlının təşəbbüsünü doğru anlamayıb. Bu təşəbbüs ilk dəfə deyil ki, irəli sürülür. Yəni, vaxtaşırı aktuallaşan əhəmiyyətli siyasi bir ideyadır. Bu təşəbbüsün Azərbaycan diplomatiyasına da böyük faydaları var. Bugün Ermənistanda bir nəfər də olsun Azərbaycanlı yaşamır. Son 200 il ərzində İravan ərazisində Azərbaycanlıların sayı sürətlə azaldılıb. Ermənilərin sayı isə köçlərlə artırılıb. Buxarest, Ədirnə, Gülüstan, Türkmençay sülh müqavilələri ilə ermənilər Azərbaycanın qərbinə yerləşdirilib. Lakin bununla belə 20-ci əsrin əvvəllərində İravan ərazisində yenə də azərbaycanlılar üstünlük təşkil edirdi. Məhz 1920-ci ildən sonra müxtəlif vaxtlarda İravan ərazisindən azərbaycanlılar sürgün edilməyə başladı. Xüsusilə 30-50-ci illərdə İravan ərazisindən Azərbaycana azərbaycanlıların iki böyük deportasiyası baş verdi. 1988-ci ildəki deportasiyadan sonra Ermənistan monoetnik bir ölkə oldu. Bu hadisələr eramızdan əvvəl baş verməyib, son 50 il ərzində baş verən hadisələrdir. Bugün ermənilərin Dağlıq Qarabağda törətdiyi qırğınlara dair dəlil sübutlar olduğu kimi, qərbi azərbaycanlıların da öz dədə-baba torpağından qovulmasına dair rəsmi sənədlər, faktlar, hətta video materiallar mövcuddur. Bütün bunlar danışıqlar masasında Azərbaycanın Ermənistan əleyhinə təqdim edəcəyi real faktlardır. İrəvandan azərbaycanlılar zorla köçürülməsəydi, Ermənistan Qarabağı heç də belə rahat işğal edə bilməzdi. Bugün qərbi azərbaycanlılar yenidən bu tarixi yaddaşı oyatmaq, siyasi qiymət verdirmək, ən əsası da haqlarını dünyaya duydurmaq istəyirlərsə, bunda qeyri-adi nə var? Bugün məsələni bəzi şəxslər elə təqdim edirlər ki, güya beynəlxalq ictimaiyyət bizə güləcək. Sayı 3 milyondan çox olan insanın tarixi torpaqlarından qovulması məyər gülməli hadisədir. Bəs ermənilər 50-60 min nəfərlə 1 milyon Qarabağlıya qarşı soyqırım törədərkən dünyaya məzlumcasına səsini duyurması gülməli səslənmir? Biz bunu da yaşamışıq. Bugün gülməli olan tək şey özünü ziyalı sayan bəzi insanların mətbuatda mühacir qərbi Azərbaycan Respublikasını tənqid edən fikirlər səsləndirməsidir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.